Azərbaycan mətbuatının banisi Həsən bəy Zərdabi böyük çətinliklərdən sonra Bakıda Azərbaycan dilində Əkinçi qəzetinin çap olunmasına nail oldu və qəzetin ilk sayı 1875-ci ilin iyulun 22-sində işıq üzü gördü. Bununla Azərbaycan mətbuatının əsası qoyuldu. Əkinçi qəzeti xalqın milli oyanışında, milli birliyinin möhkəmlənməsində böyük rol oynadı. Qəzetin müttərəqi ideyaları Rusiya hakim dairələrini narahat etdi və 2 il sonra qəzet bağlandı. 19-cu əsrin sonlarında Ziya, Kəşkül, Kaspi qəzetlərin nəşri başlandı. 20-ci əsrin əvvəllərində Cəlil Məmmədquluzadə, Şahtaxtinski, Nemənzadə, Üzeyir Hacıbəyov və başqaları yeni demokratik mətbuatın yaranması uğrunda mübarizə aparırdılar. Həmin dövrdə Həyat, Açıq Söz, Azərbaycan kimi demokratik ruhlu milli qayəli qəzetlər meydana çıxdı. 1906-cı ildə Molla Nəsrəddin jurnalının nəşrə başlanması ilə Azərbaycan mətbuatında siyasi satiranın əsası qoyuldu. Azərbaycan öz müstəqilliyini bərpa etdikdən sonra bir çox milli mənəvi dəyərlərə qayıdış mətbuat sahəsində də özünü göstərdi. Bugün ölkədə yüzlərlə mətbu orqan, qəzet və jurnal fəaliyyət göstərir. Azərbaycan Respublikasının prezidentinin sərəncamı ilə Əkinçi qəzetinin nəşrə başlandığı gün 22 iyul Milli Mətbuat və Jurnalistika günü kimi qeyd olunur. Azərbaycan Respublikasının 1995-ci ilin noyabrında ümumxalq səs verməsi ilə qəbul edilən Konstitusiyasının 50-ci maddəsində söz azad məlumat toplamaq azadlıqları, öz baxışlarının azad ifadə edilməsi və digər azadlıqlar möhkəmləndirilib. Azərbaycanda mətbuatın inkişafına töhfə verən digər vacib amil ölkənin nüfuzlu beynəlxalq təşkilata, Avropa Şurasına daxil olmasıdır. Təşkilata daxil olduqdan sonra ölkədə aparılan demokratik islahatlar söz və mətbuat azadlığının daha geniş təşəkkülünə şərait yaradıb. Azərbaycan Prezidenti İlham Əliyevin 2009-cu il martın sonunda imzaladığı sərəncamla Prezident yanında kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondu yaradılıb. Fondun yaradılmasında məqsəd Azərbaycanda fikir, söz və mətbuat azadlığını şəraitini yaxşılaşdırmaqdır.